Bugündən Avropa Şurası Parlament Assambleyasının yay sessiyası işe başlayır. Sessiyanın açılışında Assambleyanın gündəliyi təsdiq ediləcək. Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin sədri, Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Səməd Seydovun iştirakı ilə Azərbaycan nümayəndə heyəti də yay sessiyasına qatılmaq üçün Strasbourg şəhərində səfərdədir. Milli Məclisin Gənclər və İdman Komitəsinin üzvü, Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin üzvü Naqif Həmzəyev Real TV-yə sessiyada müzakirə olunacaq məsələlər barədə məlumat verib. Sessiya zamanı Avropa Şurasının yaradılması 70 illik yubileyi qeyd olunacaq və çox maraqlı müzakirələr aparılacaqdır. Xüsusilə sessiyada təşkilata yeni baş katib seçiləcək, Parlament Assambleyasının səsvermə etibadnamə proseduru ilə bağlı dəyişikliklər, daimi komitə və büronun görülən işlərlə bağlı hesabatı, Qadınlara qarşı zorakılıq üzrə İstanbul Konvensiyası, nəaliyyətlər və çətinliklər, uşaqlara qarşı zorakılığın aradan qaldırılması üçün Avropa Şurasının köməyi, Suriya probleminin siyasi həlli üçün perspektivlər və digər mövzularla bağlı fikir mübadiləsi aparılacaqdır. Xüsusilə tədbirdə deputat Sevinç Fətəliyevanın Sosial Komitənin rəyi üzrə məruzəçi kimi miqrant uşaqlara qarşı zorakılığın və istismarın qarşısının alınması mövzusunda məruzə barədə fikirləri dinlənəcək və bu mövzu ətrafında müzakirə aparılacaqdır. Çox gərgin bir sessiya bizi gözləyir. İnanırıq ki, bu dəfə də Azərbaycan nümayəndə heyəti öz üzərinə düşən öhdəlikləri layiqincə yerinə yetirəcək və bütün müzakirələrdə aktiv iştirak etməklə yanaşı Azərbaycan həqiqətlərini də bir daha bu mötəbər kürsüdən səsləndirməyə nail olacaqdır. Sessiyada Azərbaycan nümayəndə heyəti Ermənistan tərəfindən 5 ildir girov götürülmüş mülki şəxslər Dilqəm Əskərov və Şahbaz Quliyevin məsələsində qaldıracaq. Avropa Şurası Parlament Assambleyasının yay sessiyası iyunun 28-də başa çatacaq.